Allahsızdan çəkinmirəm zərrədək. Saxta namaz qılanlardan qorxuram. Qorxum yoxdur o sürünən ilandan, adam olan ilanlardan qorxuram. Sevinç yaşı ağrı kimi sıranan, düzü, safı, oğru kimi sıranan, ələyrisi doğru kimi sıranan, vaxt qaraldan, yalanlardan qorxuram. Hər bir adam bilməlidir hədəfin, dolaşmağa qoymamalı kələfin, hörmətin var kim seçirsə tərəfin, o ortada qalanlardan qorxuram. Hər qazanda qaynayanlar bir yana, böyük, kiçik saymayanlar bir yana, hər havaya oynayanlar bir yana, hər havanı çalanlardan qorxuram. Furqaniyəm, üzdə haqdan ötəndən, içdə isə öz cibini güdəndən, mal pul üçün hər cür yola gedəndən, hər cür fikrə dalanlardan qorxuram. Allahsızdan çəkinmirəm zərrədək, saxta namaz qılanlardan qorxuram. Qorxum yoxdur o sürünən ilandan, adam olan ilanlardan qorxuram.